bəhsimizdən çıxan bir neçə nəticə var. O nəticələrdən birincisi budur ki, əgər bir şey əvvəl bir şeyin başqa bir şeyə çevrilmə potensialı varsa, məsələn, toxumun ağac olma potensialı var. Toxum ağac ola bilər. Bu onu göstərir ki, toxumun ağacı. Bu onu göstərir ki, bu ağacın özü mümkün bir varlıqdır. Yəni qeyri-mümkün deyil. Əgər qeyri-mümkün olsaydı, bu ağaca çevrilmə xüsusiyyəti bunda ola bilməzdi. Və yaxud əgər ağac olma bunun üçün vacib olsaydı, bu qüvvə deaktiv formada olmazdı. Artıq bütün o ağac xüsusiyyəti bunda mövcud olmuş olardı. Deməli, bu toxum əgər ağaca çevrilmə imkanındadırsa, mövqeyindədirsə, deməli, bu ağac bunun üçün olması mümkündür. Və bu ağac sonradan bu mümkünlük, ancaq bu başqa bir məsələdir ki, mümkündür bu mümkünlük bunun üçün baş versin, mümkündür baş verməsin. Məsələn, bu toxum inkişaf mərhələsindən dayanır. Gübrəsi verilmir, lazımi qidalanmanı bu görmür, nəticədə ağaca çevrilmir. Ancaq o demək deyil ki, gəlib bu potensialı özündə gerçəkləşdirəcək. Ancaq sırf o nöqtə fərz olaraq deyirik ki, mümkündür çevrilə bilirsə, deməli, bunda bu xüsusiyyət var. Həmçinin bir zaman olmayıb, sonradan yaranan, bu sonradan hadis oldu. Düzdür, hadis yəni bir zaman yox idi, sonradan var oldu. Bu, əgər hadis olduysa, deməli, mümkündür. Hər hadis olan bir varlıq, deməli, mümkündür. Düzdür, o nöqtəyi nəzərdən bir varlığı təsəvvür eləyə bilərik ki, bunun vücudu bir-biri ilə bağlıdır. Məsələn, bu mərhələdə bu bir formaya düşüb, başqa bir mərhələdə bir formaya düşdü, sonra başqa bir formaya düşdü. Fərq eləmir. Müxtəlif zəncirlərə düşərək müxtəlif formalara düşür. Baxmayaraq ki, bu ortada dayanmadı, bir yoxluq, bir ədəm gəlib bunu digər bir haldan hala ayırmadı. Ümumiyyətlə, bu yoxluğun bu vücud zəncirinə gəlib müdaxilə eləməsi qeyri-mümkündür. Yoxluq bu toxumun müəyyən bir mərhələdə, A mərhələsində bitib yeni bir mərhələyə keçməsini göstərir. Hər bir halda bu dəyişiklik eyni vücud zənciridir. Aydındır, yəni bu toxum ağac oldu, eyni proses, dəyişkənlik prosesi hansısa bir mövzuda baş verir. Çünki müştərəklik, mövzu müştərəkliyi bunlarda olmalıdır ki, biz deyək ki, bu ağac əvvəl toxum idi. Deməli, bir mövzu, bir müştərəklik bunlar arasında var. Bu vücudu müştərəkliyi, baxmayaraq bu müxtəlif formalara düşmüş varlıqlar arasında var, ancaq əslində bu A-dan sonra B-yə keçəndə bu A-nın yoxluğu oldu. Düzdür, sonra keçdi B-yə, sonra keçdi digər mərhələyə. Bu, onu göstərir ki, hər hansı bir mərhələdə bu əşyalar hadis olur. Toxum bu mərhələdə artıq bitdi, bu ağac əvvəl yox idi, sonradan gəldi, baş verdi, peyda oldu, hadis oldu. Deməli, bu ağac zamanda hadis olan bir varlıqdır. Burada nəyi demək istəyirik? Əgər hər hansı bir varlıqda dəyişkənlik baş verirsə, müəyyən haldan hala düşürsə, hətta bu insanın vücudi mərhələsini belə götürək, bu haldan hala düşürsə, deməli, uşaqlıq forması yeni yetkənlik yaşında, yeni yetməlik vaxtında artıq yox olur, tamam başqa bir mərhələyə keçir. Deməli, bu varlıq, biz onun vücudunun eyni mövzuda cərəyan etdiyini, dəyişkənliyin eyni mövzuda cərəyan etdiyini ələ alaraq biz deyə bilmərik ki, bu necə varlıqdır? Bu, əzəli və əbədi bir varlıqdır. Və bu, vücudu vacib olan bir varlıqdır. Baxmayaraq ki, mövzusu eynidir. Burada nəyə gətirir? Bunun bir teoloji bir bəhsi də var. Teoloji bəhsi də ondan ibarətdir ki, bəzən vücudu vacib olan varlığı, Allah Taalanı insanlar və yaxud da hansısa bir İslam məzhəblərində var, onlar dəyişkən bir varlıq kimi təsəvvür edirlər. Yəni, bu əqli bəhslərə görə vücudu dəyişkən olan, hərəkətli olan bir varlıq mütləq olaraq, bu dediyimiz kimi, bu dəyişkənlik onun müəyyən mərhələləri keçməyini göstərir. Müəyyən mərhələləri keçirsə, özü əzəli, o mövzusu əzəli ola bilər, ancaq bu dəyişkənlik onu göstərir ki, bu
hadisdir, bir zaman olmayıb sonradan yaranan bir varlıqdır. Əgər hadisdirsə, deməli bu nədir? Bu mümkündür. Və mümkün olan bir, yəni hadis olan bir varlıq mümkündür, mümkün olan bir varlıq da vücudu vacib olan bir varlıq ola bilməz. Deməli, elə bir varlığı əgər, hansı ki o 12-ci mərhələnin işidir, ispat olunsa ki, elə bir varlıq var, vücudu vacib olan, zəruri olan bir varlıq var, onda o varlıq hərəkətdən və hüdustan və imkandan uzaq olan bir varlıq olmalıdır. Əgər məkanda qərar tutdu, zamanda qərar tutdusa, dediyimiz bütün bu məsələlər ona şamil olur. Keçək ikinci çıxarışa. Bu bəhslər ikinci bir sualı burada yaradır. Ümumiyyətlə, yoxdan yaranış var, yoxsa yoxdur. Yoxdan yaranış mümkündür. Yəni, ədəmdən bir şeyi yaratmaq olar, yoxsa olmaz. Bu fəlsəfənin və bəzən bir filosof və mütəkəllim arasında, kəlam alimi arasında olan bir münaqişə bir mövzusudur. Kəlam alimlərinə görə, indi hamısını deməyək, bəlkə də əksəriyyəti, onlar yoxdan yaranışı mümkün bilirlər və bu xüsusiyyəti yaradanın xüsusiyyəti olaraq bilirlər. Yaradanı məxluqdan bəziləri fərqləndirən bir xüsusiyyət kimi bilirlər. Deyilir, məsələn, yox, insan yoxdan yarada bilmir. O həmişə mövcud olan bir şey üzərində dəyişiklik eləyir, onu haldan hala salır. Ancaq yaradanı məxluqdan ayıran ən mühüm xüsusiyyətlərdən biri də odur ki, bunlara görə, yaradan yoxdan xəlq eləyə bilir. Yəni, ədəmdən bir şey yaradır. Əvvəl hansısa bir əşya olmadan, heç olmadan, yoxluq olmadan ondan bir şey icad eləyir, ondan bir şey yaradır. Filosof kəlam aliminin qarşısında bu bir qüvvə və aktiv və qeyri-aktivlik mövzusundan belə bir məsələ çıxardı və ona bu cür cavab verir ki, yoxdan yaranış ümumiyyətlə qeyri-mümkündür. Yoxdan bir şey yaratmaq olmaz. İlk olaraq ona görə ki, yoxluq vücud aləminə, biz bunu əvvəlki bəhslərdə deyik, müdaxilə edib özünü göstərə bilməyən bir xüsusiyyətdir. Və yoxluq yalnız sırf zehni bir anlayışdır. Hətta zehnin özündə belə vücuddur, vücud mövcuddur. Yəni, vücud ya zehni mövcuddur, mövcudlar ya vücuddadılar, ya da ki, xaricdədilər. Yoxluğun, yoxluq anlayışı belə zehində, əgər varsa, bunun özü yenə də nədir? Mövcuddur. Yəni, mütləq mövcud, vücud aləmində mövcud ola bilməz. Yəni, nə varsa deməli, o artıq mövcuddur. Aydındır. Və vücud özü bir şey olmadığına görə ondan bir şey icad eləmək olmur. Mürtəzə Mütəhərinin belə bir sözü var. İnsanın yoxdan bir şey yarada bilməməyi onun acizliyindən xəbər vermir. Bu əslində qeyri-mümkün olan bir şeyi göstərir ki, insan yəni yoxdan bir şey yaratmaq ümumiyyətlə qeyri-mümkündür. Yəni bu işin özünün xüsusiyyəti yoxdur ki, bu iş həyata keçsin. Və bundan əvvəlki bəstə də dedik, hər hansı bir şey, məsələn, yoxdan nə yaranıb? Təsəvvür elə ki, yoxdan bu ağac yaranır. Bir, hər hansı bir şey, yəni bunun özü ilk olaraq qüvvə olmalıdır. Bu zamanda hadis olan hər hansı bir varlıq, bu mütləq olaraq əvvəldə bunun bu xüsusiyyətə çevrilmə qüvvəsi olmalıdır. Yəni bu fəaliyyətə keçmiş, potensialı gerçəkləşmiş hər hansı bir şey ilk öncə qüvvə halında olmalıdır. Filosoflar burada belə bir qayda irəli sürüblər ki, zamanda hadis olan ilk öncə dedik ki, bu özü mümkün olmalıdır, indi ikinci qaydanı deyirlər. Və ilk öncə də bu qüvvə halında olmalıdır. Bunun haradasa potensialı olmalıdır ki, sonradan bu o potensialı gerçəkləşdirdi. Hansı aləmə aiddir bu? Bu, maddi aləmə aiddir. Biz qeyri-maddi aləmdən bəhs eləmirik. Qeyri-maddi aləmdə olan hər bir varlıq ki, öz olduğu halınla mövcuddur, onlara bu bəhs aid deyil. Biz zamanda hadis olan varlıqla danışırıq. Deməli, ilk öncə bu qüvvə halında olmalıdır. Yəni, bunun xüsusiyyətləri, xüsusiyyətlərinin potensialı olmalıdır ki, bu hala çevrildi. Və əgər qüvvə halındadırsa, hər aktivlikdən əvvəl də maddə gəlir. Bu qüvvə də əvvəlki bəstə dedik, hansı bir maddə olmalıdır ki, bu maddədə qərar tapmış olsun. Bu maddədə qərar, bu, məsələn, bu bizim misalda belə deyək də, bu toxum idi. Toxumun özündə ağac olma potensialı var. Bu qüvvə haradasa qərar tapır, sonradan bu toxum çevrilir ağaca. Bu toxumun özü, yaxşı, bu yoxdan bu yaranıb, bundan əvvəl heç bir şey olmayıb. Yenə də bu mövzunu bunun üzərinə gətiririk ki, bu toxumun özü də
hazırda axı dediyi özünün bir potensial olaraq gerçəkləşdiyi bir mövcudiyyəti var. Bu mövcudiyyətin özü dayanır, hadis olub axı bu bir zamanda. Bu hadis olubsa bunun özü də əvvəlcə potensialı olub ki, bu toxum olub. Potensialı olmasaydı, bu toxum olmazdı. Potensialı olub və bu potensial da qüvvə halındadır, deməli, bir maddədə qərar tapmalıdır. Bu cür silsilə davam eləyir və ümumi nəticə alınır ki, hər hansı bir maddi aləmdə zaman və hərəkətin şamil olduğu bir aləmdə bir şey yaranıbsa, əvvəl yoxdur, sonradan yaranıbsa, bu mütləq olaraq nə olub? Qüvvə halında olub, bu qüvvə də hansısa bir maddədə qərar tapıb. Ona görə yoxdan yaranış bu özü qeyri-mümkün bir şeydir və bu əqli bir təhlillə də uyğun gəlmir ki, yoxdan hansısa yoxun üzərində təsərrüf olunsun və bir şey yaransın. Bəziləri maddi aləminin maddi olaraq sonsuz olmağı nəticəsində buradan çıxardıblar. Yəni, maddi aləmin sən sonuna çata bilməzsən ki, ondan sonra ədəm başlasın. Və yaxud da zaman nöqteyi nəzərdən elə bir zamana çata bilməzsən ki, o zamanda yaranış olmamış olsun. Və bəzi filosoflar bunu yaradanın mütləq fəyyaz olma, mütləq yaratma xüsusiyyəti ilə də əlaqələndirirlər. Yəni, yaradan olan vaxtdan yaradıb və yaratma qabiliyyətini, yaratma xüsusiyyətini yaradandan ayırmaq qeyri-mümkündür. Necə ki, məsələn, 4-dən ədədliyi biz ayıra bilmərik. 4 rəqəmi, o ədədliyi onun mahiyyətini təşkil edir, onun həqiqətini təşkil edir. Onu ondan ayırmaq olmaz. Yaradan da eyni ilə, yaradan vücudu vacib olan bir varlıq demək, o deməkdir ki, bu elə olduğu bir vaxtdan dırnaq arası deyirik. Bu özü elə yaradır. Və bu xüsusiyyət ondan ayrılmazdır. Biz bu bərdə bir-iki bəhslərimizdə də demişik. Sonra aləmin dediyi ki, hansı bir maddədə qərar tapmalıdır. Buna ilkin maddə də deyirlər, həyulə də deyirlər. Bu həyulə neçə dənədir? Həyulə tam qüvvədən ibarətdir. Bunun özündə, ancaq bunun mövcudiyyəti onun bir qüvvə, qüvvə halında olmasıdır. Həyulənin, ilkin maddənin müxtəlif qəliblər alma xüsusiyyəti var. O xüsusiyyət olmasaydı, kainatda dəyişiklik ola bilməzdi. Deməli, əslində bu həyulə bir qaba bənziyir ki, müxtəlif surətlər, növlərin surətləri bu qaba gəlir, gedir. Əvvəl toxumun surəti gəldi, bu getdi, sonra şitilin surəti gəldi, o gedəndən sonra ağacın. Bunlar hamısı bir ümumi qabda, yəni bu xüsusiyyətləri özündə qəbul etmə qabiliyyətinə malik olan bir qabda yerləşirlər. Bu qaba fəlsəfə, bunlar olsa əqli təhlillə olur, fiziki bir parçalanma, təcrübə aparmaqla bunu görmək olmur. Buna da fəlsəfədə deyirlər ilkin maddə və yaxud da ki, həyulə. Bax, bu həyulə bir neçə dənə deyil, belə deyil ki, toxumun öz qabı var. Ondan sonra, bu gedəndən sonra bu surət maddəsi ilə bir yerdə gedir. Maddə bir neçə mənada istifadə olunur. Biz də bu mövzularda bəzən müxtəlif mənalarına deyirik, o cümləyə uyğun olaraq bunu ayırd eləmək lazımdır. Burada maddə deyəndə ilkin maddə olan həyuləni nəzərdə tutduq, yoxsa ikinci maddə olan cismi nəzərdə tutduq. Bəzən maddə deyəndə materiya nəzərdə tutulur, ona görə buna fiziki maddə nəzərdə tutulur, buna diqqət olunmalıdır, yəni yerinə uyğun olaraq dəyişir. Deməli, ümumi aləmdə, kainatda yalnız bir maddə var. Və o bir maddə bütün bu surətlərin qəbul etmə xüsusiyyətinə malikdir və bütün bu yaradılışda bir qab rolunu oynayır. Bütün bu surətlərin, növ surətləri o maddədə qərar tapıb və dəyişikliklər o surətlərin, yəni növ surətlərin gəlib getməsi ilə baş verir. Ancaq maddənin özü dəyişmir. Onun özü olduğu kimi qalır. Əgər maddə bu aləmdə olmasaydı, bu aləmdə hər şey sabit olardı. Deməli, əslində dəyişkənliyə səbəb bu maddənin mövcud olmasıdır. Və qeyri-maddi aləmdən üstün bir aləmdə, misal və yaxud əql aləmində maddə olmadığına görə orada hər bir şey ancaq sabitlikdən ibarətdir və orada vücudun bütün xüsusiyyətləri artıq gerçəkləşib, feiliyyətə və həqiqətə keçib, reallaşıb. Maddə aləmdəsə, dedik, o maddəyə görə bu xüsusiyyətlər yoxdur. Burada bir məsələni də qeyd edək ki, bu ağac əvvəlcə dedik ki, bir, məsələn, şitil olub, sonra bu da əvvəl bir toxum olub, düzdür, burada böyle kökləri. Baxıb görürük ki, bu şitilin ağac olma potensialı
daha yaxındır. Bu toxumun isə bu ağac olma xüsusiyyəti daha uzaqdır. Yəni bu toxum mümkündür ki, bunun potensialı var ki, bu ağac olsun. Yəni mümkündür ki, ağac olsun. Burada dediyimiz mümkün istedad mümkünlüyüdür. Biz əvvəldə dedik, bir zati mümkünlüyü var, bir də istedad mümkünlüyü var. Burada dediyimiz mümkünlük bu istedad mümkünlüyüdür. Və istedad mümkünlüyü yaxın, uzaqlıq, şiddət və zəiflik xüsusiyyətləri ona nisbət verilir. Ona görə deyirik, bu zati mümkünlük deyil. Yəni, baxıb görürük ki, burada bu mümkündür, bu ştilin ağac olma mümkünlüyü daha yaxındır, daha realdır. Bu toxumun ağac olma mümkünlüyü ştilə baxanda uzaqdır. Yəni, uzaqlıq, yaxınlıq, şiddətlilik və zəiflik xüsusiyyəti hansısa bir imkanda, mümkünlükdə varsa, o artıq istedad imkanlığı anlayışını burada gətirir. Nəinki, zati mümkünlüyüdə biz dedik, çoxalma, azalma yoxdur. Yəni, bütün varlıqlar zati cəhətdən mümkün vücudlardır. Bu mümkünlük birində daha şiddətli olsun, birində ağac vücudu daha böyüdür. Bunun yaranma imkanı daha realdır. Belə bir anlayış yoxdur. Çünki bunların zatlarında, biz bu bəhsləri əvvəldə keçdik, zatlarında olan mümkünlük hamısında bərabərdir. Mövcudluq və yoxluğa nisbətdə hamısı bərabər mövqədə durub. Biz orada hansısa keyfiyyət və əzələ, məsələn, bir insan əzələsi böyüdür, daha çəkisi böyüdür, biraz adama şiddətli və güclü gəlir. Fikirləşir, bu zəif adamdan yaranma potensialı daha realdır, daha mümkünlüyü daha yaxındır. Elə bir anlayış yoxdur, zatı mümkünlüyə nisbətdə. Və burada bir məsələ də çıxır. Bu maddi aləm, dəyişkənlik aləmi olduğuna görə bir obyektin, bir əşyanın digər əşyaya çevrilmə potensialı var. Sadəcə olaraq, mümkündür ki, bu potensial birində daha yaxın olsun, birində hansısa bir şeyə çevrilmə nöqteyi nəzərindən daha yaxın olsun, birində daha uzaq olsun. Məsələn, bundan əvvəldə də torpağı deyək. Əslində, bu torpaq çevrilir müəyyən mərhələlərlə gəlir, ağac olur. Çünki torpaqda olan bu elementlər, mikroelementlər olan maddələr, bunlar formalaşdırır bu dediyimiz bütün nəyi, burada olan əşyaları, obyektləri. Deməli, torpaqdan sonra o mümkündür ki, əvvəl bu hansısa başqa bir ağac olub. Başqa bir ağac olub, armud ağacı. Məsələn, bu şam ağacıdır, burada məsələn, armud ağacını təsəvvür eləyək. Bu armud ağacı, qərib bir armud ağacı çıxdı. Məsələn, bu armud ağacı yanır, kül olur, qaçışır torpağa, olur torpaq. Bu, çünki bunun özü də maddələrdən ibarətdir. Bu, alma ağacı parçalanır öz ilkin maddələrinə. Bu ilkin maddələr, çünki bütün bu yaradılışın hamısı müəyyən sayılı olan elementlərdən, müxtəlif formalı elementlərin cəmindən təşkil tapıb. Bu elementlər parçalanır, külə çevrilir, ondan sonra çevrilir torpağa, torpaqdan sonra, məsələn, belə deyək də, müəyyən mərhələlər keçərək gəlir olur şam ağacı. Bu nöqtəyi nəzərdə şam ağacı da müəyyən mərhələlər keçəndən sonra parçalanır torpağa, torpaqda birləşir olur daş və yaxud hansısa bir başqa bir maddə formasında bu formasını dəyişir. Deməli, bu nöqtəyi nəzərdən yaradılış aləmində bir şey digər şeyə olma xüsusiyyəti var, sadəcə olaraq yaxınlıq və uzaqlıq var. Nə qədər o şeyə çevrilmədə bunun potensialı yaxındır, nə qədər uzaqdır. Müəyyən şəraitlər var ki, o şərait bunda daha çoxdur, o şərait bunda çox olduğuna görə bu şam ağacına çevrilmə potensialı bunda daha yaxındır. Digərində bu şəraitlərin, görürsən, bu hələm toxumdur. Bu görə nə qədər mərhələ getməlidir ki, ştil olsun. O, əgər mərhələləri də keçə bilsə, o şərait də yaransa. Bunda isə deməli daha uzaq olacaqdır. Burada bir məsələni də qeyd eləyək ki, biz dedik, bütün bu dəyişikliklər hamısı nədə baş verir? Bu, hamısı maddədə baş verir. Yəni, ilkin maddədə, yəni həyulədə. Həyulənin özü nədir? Qədimdir. Yəni, elə bir zaman əzəlidir. Yəni, elə bir zaman olmayıb, yəni zamanda hadis olan deyil. Dedik, iki anlayış var. Bir, qədim, yəni bu elə əvvəldən olub, elə bir zaman olmayıb ki, bu olmasın. Bunun nə deyilir? Qədim vücuddur. Vücudu qədimdir. Əvvəldən olub. Bir də var hadis olan. Bir zaman olmayıb, sonradan yaranan. Həyulənin özü, bu qabın özü dediyi, bu kəsrət qəbul etmir. Bir dənə qabdan, bir dənə maddədən ibarətdir. Bunun xüsusiyyəti ancaq qəbul etməkdir. Bunda fəiliyyətə keçən hansısa bir xüsusiyyəti yoxdur. Ancaq nəyi var,
nəyi yox, o xüsusiyyəti qəbul etmə xüsusiyyəti elə bunda var. Və bunun özü əbədi, qədim bir varlıqdır. O nöqtəyi nəzərdən ki, elə bir zaman olmuyor ki, bu özü olmaz. Ancaq bu qabda yerləşən A-dır, B-dir, C-dir, müxtəlif növlər, xüsusiyyətlər ki, gəlib gedir o qabda bir növün surəti gedir, başqa bir növün surəti gəlir. Bax, o növün surətləri özləri hadisdirlər, zamanda hadis olandılar. Bir zaman yox idi, bir zaman yox idi, sonradan mövcud oldu. Baxmayaraq ki, onların maddəsi nədir? Qədimdir. Ancaq burada qədimlik də vücudu vacib olmaq mənasına gəlmir. Çünki onun biz mahiyyətinə baxanda, o mahiyyət yenə də nədən ibarətdir? Mümkünlükdən ibarətdir. Yəni, mümkün vücud kateqoriyasındadır. Və biz bunu dəfələrlə vurgulamışıq ki, bir varlığın əzəli və əbədi olması onun vücudu vacib olmağını gərəkdirməz. Vücudu vacib olmaq sırf əqli təhlildir, onun zatı xüsusiyyətlərinə, onun həqiqətinə baxmaq lazımdır, təhlil eləmək lazımdır. O həqiqət yoxluq və vücuda nisbətdə hansı mövqeydə durur? Əgər həm yox ola bilər, həm var ola bilər xüsusiyyətində durub, orta mövqeydə durubsa, vücudu mümkün olan bir varlıqdır. Maddə zatı nöqtəyi nəzərdən mümkün xüsusiyyətinə malikdir. Baxmayaraq ki, özü nədir? Özü qədimdir.